Hamma salom, texnika kanalına baxırsınız. Çoxdan deyim mənə inboxa yazırsınız, kommentlərdə yazırsınız ki, var et Xiaomi Mi A1 smartfonunu testdən keçir. Onun müsbət və mənfi tərəfləri haqqında bir video çək. Nəhayət ki bu telefon məndədir dostlar. Bu video onun unboxing-ə əsr olunacaq. Video keçməzdən öncə sizə dostlar yaxşı bir səhifə haqqında danışmaq istəyirəm. Təcəllikcə internetdə bir maraqlı servislə rastlaşdım. Söhbət qulaqlıqların təmiri servisindən gedir. Aranızda elələri də var ki, onların çoxdankı vaxtlardan aldıqları qulaqlıq var idi. Hansısa yaxşı bir smartfondan vaxt elə iPhone-dan falandan çıxan qulaqlıqdan istifadə edirsiniz. O da sizi tam qane edirdi. Amma onun bir balaca haradasa boşluğu yaranıb və artıq istifadə etmək olmur. Tələsməyin, yeni yaxşı qulaqlıq almaq indiki zamanda yetərincə bahalı bir işdir. Amma köhnə qulaqlıq hələ də bərpa oluna bilər. Məsləhət görürəm ki, dostlar, təmirçi həmin bu xidmətə müraciət edəsiniz. Çox da münasib qiymətlə sizin qulaqlığınızın sıradan çıxmış hissəsini dəyişib sizə təhvil verə bilərlər və qulaqlığınız yenə də işləyəcək və sizi yenə də uzun müddət ərzində sevindirəcək. Şəxsən mənim köhnədən qalmış bir qulaqlığımı təmir etdilər və o indi yəni yeni kimi işləyir. Yəni heç bir yenidən heç bir fərqi yoxdur. Odur ki dostlar, əgər sizə də lazım olsa müraciət edə bilərsiniz. Videonun altında linki görəcəksiniz. Və videoya keçməzdən öncə mən Kontakt Home mağazalar şəbəkəsinə təşəkkürümü bildirmək istəyirəm. Məhz onların sayəsində bu videonu çəkə bildim və sizə bu smartfonu göstərə biləcəm. İndi isə aça bilərəm. Bu smartfon Google-un Android One layihəsi çərçivəsində istehsal olunub. Bu smartfonlar onunla fərqlənir ki, burada təmiz Android-dir. Bildiyiniz kimi, məsələn, bir çox istehsalçı kimi Xiaomi də öz smartfonlarına Android-in özünküləşdirilmiş versiyasını MIUI adlı sistemi qoyur və bütün Xiaomi-lərdə ancaq MIUI sistemi gələr. Android-dir, amma öz proqramları ilə, öz hansısa əlavələri ilə, öz menyuları ilə fərqlənən bir versiyalardır. Niyə görə Android həvəskarları bu smartfonu seçməlidir? Çünki dostlar, bilməlisiniz ki, Android One layihəsi çərçivəsində istehsal olunan bütün smartfonlarda hansı axırıncı Android versiyası çıxacaqsa, o mütləq bu smartfona gələcək. Və indi sizə göstərəcəm, bu smartfonda nələr var. Ən azı qutuda, bugün unboxing videosudur. Dostlar, Android One qutusu biraz Xiaomi-nin digər modellərindən fərqlənir, amma qutudan biz görə bilərik ki, burada global version-dır, yəni bu dünya versiyasıdır. Burada dual kamera var, bizə göstərirlər. Burada təmiz Android var, burada Snapdragon 625 prosesoru, 5.5 düym deməli diaqonallı, Full HD xarakteristikalı displeydir. Bizdə 4 GB RAM, 64 GB daxili yaddaş olan versiyadır və niyə görədən fərqli qutudur? Çünki gördüyünüz ki, belə açılır. Yəni Xiaomi-nin son zamanlar elə bir modeli yoxdur ki, belə açılsın. Bizdə qara rəngdə, qızılı rəngi də var, Bakıda satılır. Bu smartfon tam metaldandır və arxa isə bütövdür, qeyri-adi. Digər modellərdən fərqli olaraq burada belə ayrıca qutuya qoyublar aksesuarları. Sırf Avropa adaptörü dostlar, adaptör ağ rəngdədir, telefon qara rəngdədir, aksesuarlar ağ rəngdə. Bunu iPhone da eləyir, ən azı qara telefona qara aksesuarlar fikirləşmək olardı. Güclü adaptördür, 2 amperli adaptördür. Telefonun bateriyası o qədər də böyük deyil, yəni 3080 mAh-dır. Sürətli charge burada yoxdur. USB Type-C. Bax, bu başqa məsələ. Mi A1 yazısı ilə balaca bir ingilis dilində olan bir manualdır. Yəni, manual deyəndə ki, sim kartı necə qoyurlar, hansı düymə nəyə göstərir. Məlumatdır, slotu çıxarmaq üçün iynə, qulaqlıq yoxdur. Əvəzində qoruyucu plonka qoyublar dostlar. Ölçüləri böyük olmasına baxmayaraq yüngül cihazdır. Aşağı hissəsində dostlar USB Type-C girişi, qulaqlıq üçün giriş və səs dinamiki yerləşdirilib. Yuxarı hissəsində infraqırmızı port, mikrofon dostlar. Həmçinin ön hissədə təbii ki dinamik, ön kamera və sensorlar. Aşağıda 3 sensor düymə var. Arxa hissədə ikili kamera. Sözsüz ki, ilk növbədə diqqəti cəlb eləyən budur. Bağlı modellərə xas olan ikili kameranı burada Xiaomi yerləşdirib və məncə bu cihazın üstünlüklərindən biri də elə odur. Barmaq izi skaneri var. Arxada həmçinin Mi logosu, Android One yazısı nəzərə çarpır. Telefon açılan kimi burada bizə ingilis dili və digər dillərdə, hətta Azərbaycan dili də
təklif olunur. Bu smartfonu mən bir müddət ərzində işlədəcəm və bu smartfonla bağlı nəyi bilmək istəyirsinizsə yazın videonun altında komentlərdə və mən mümkün qədər çalışacağım ki sizə məlumat verim. Ümid varım ki bu video faydalı oldu. Belədirsə onda videonu like edin, kanala abunə olun. Kanala abunə olarkən orada zınqırov işarəsini tıklamağa unutmayın. Özünüzə yaxşı baxın, hələlik.